Kitlərimiz var. Həməsini stoke yığınadıq. Həməsi 100-dən şula. Həməsi 100-dən. Tamam. Həzət bal getdirtdi va. Bir də gönəklərin həməsini 100-dən. Xaridarlarımız gənglə. Alıb yığınla yazım bilə. Bax halası. Assalamu alaykum, hörmətli Midaxanus kanalı kuzatıcıları. Bugün sizlərlə efirlərinizdə Suğdiyana magazini boladı. Suğdiyana magazinına gələn vaxtlarımızda daim bir də şunə 50% çəkirmə ləqəb qoyadı. Lakin Suğdiyana magazinində bugünkü gündə niçin nərsələri var və yazgı kolleksiyada nərsələrin çək. Həmməs haqqında məlumat alışını başlayırız. Aldı tamamında səyinə 60.000 sol, 50.000 sol da qoydu və Suğdiyana magazini tamam yol alamız. Magazinlar internet adım olsam, 8 blokunu axırında gipirtamandan geçsinizlər. Şurada yine 1-ci, 9-cu blok 1-ci özü duradı bir de. Və Suğdiyana butik üçün giradon əsası 3 tamanı var. Künə tunel tamandan gegen vaxtlarınızdan 1-ci lesinsa bilən çıxılgandagı dükkan şu Suğdiyana butikə tegeçli. Magazinda biləsinə vıbırladım köp. Nərsələri xoşrayadı bir de. Və özü bir dana qoyulğan nərsələni, qalıb getkən bir dana nərsələni sizlərə yenə skitkən arxada bərtdirərədi. Xazı, geçki, altı buluşuna qaramin, adamla bilən gəvcum ilə Suğdiyana butik. Xazı isə bizlə abzorlanı midəbkə bilən başlayımız. Magazinin içinə girgən vaxtlarınızda şimdi gözəl nərsələni görə vərəslə və alaslarınız gələ vərədi. Ləkin bizərə bu nərsələni arzan açsa alamız, hə? Qorumu ümidib ki, əssəm ələküm. Ələküm, əssəlam. Yaxşımızsınız, xarma. Sağlıqlarınız yaxşımı. Yaxşı, rəxmət. Özəlizə xoşra giyindən tapıb giyə vərəslə, bizərə Qaraqanda bağımı bu nərsələ? Davam, əkkə qupmuz inə. Sizəm hər xil rəngindən, aranjavı, ziloni, kızıl, kara, 4 xil rəngində. Yazgı nərsələ gəldi mi, ümidib ki? Yazgı vəclə, həmməsi yazgı. Taza kolleksiya gərək bizərə. Həmmə giyənlə giyəsimiz, gəymiydi bilə, sıqı taza-taza məsələ qıdıramız. Yəngiliklərimiz dım köp, Ümidə xan. Dım köp, həm baxalarına dım zor ətik qoyduq. Xaridarlarımız üçün, Suğdiyana dükkanımızın xaridarları üçün həmmə nərsə arzan, arzançılıq başlanıb gitgəni qaçanıdır. İlan ətül miksini buturvədim, girib durğ Allah sönübə kitutdurdu. Binəng bu xatardan bir daxan tonikalarımız, dvokələrimiz var, 150-dən qoyduq həmməsini. Original 150-200 uluları, 200 kiçirəkları 150-dən. Türetki, Pekinliki, həməsi original vəclə. Bir də gönəklərimiz var. Həməsini stokiyə yığınadıq, həməsi 100-dən şula. Həməsi 100-dən. Avam, həzət bal getdirtdi va. Geç gəldiniz. Bir də xaridarların izindən gəldiniz. Ələşdirmək istəyindir. İşi stokiyənizdə həməsi 100-mü midib ki? Həməsini 100-dən alanınız. İşi duruşunu alanıb, görsətsəm duruşunu 100-ə bərbər əsmiyə. Görsətin, həməsini görsətin. Qızla qaranglayına birdə. Bərbər durubmuz. Həməsi 100.000 somdan əkə, hər xılları var. İşi stoikədə gələ faqat. Yenə 100-lik stoikəniz var mı? İbi də ilə, gəng, görsətən. Bir də gönəklərin həməsini 100-dən. Xaridarlarımız, gənglə. Gəlib, əzətib alıb, yinglə yazın bilə, baxalası. Yine mesela bu bürüsünü görsete ben hazır. Bunların hem mesela yüzlük eken. İyi, ibu stoke degile. Bunların 100.000 somluk yine hem mesela. Sizde magazinizde midepke ya bir dana bir dana kalgalanı 100.000'e çürü verer ediz. Doğru evet, mu? Bir dana kalanla. Az işlerimiz az kaldı. İşlerin hem mesela yığınladıktan Na, bu xaridarlarımıza bolsun deyib, qarıb, yüzdən bərk tutmuş gələ vərəslə. İnə. İnə. Hər xil rəngli külotlarımız gəldi, lapşaq, izla, buzdik qına, 60-dan alanınız. Koftasına, futbolkəsinə, tonikasına çürüb alıb tutdular. Bunların həməsi 60-dan. İbidən bu 60-dan. İkət də imanin
Daşlı olabilir. Bula 120'den. Buna mı sifat edeyim zor orijinal veç. Bula 120 mi Alan ki? ket terazmirde. Hı. Ki minin ştapil Karşılama kilotlarımız var. İnen ştapil kilotlarımız. Her kıl renkleri geldi. 60'dan halanınız ala ver istetenler. Renkler birbirinden çıraylı. Printler dım zor çıktı. Hı. Dım çıraylı. Şimdi bir de dvoykelerimiz var. Ştapil dvoykelerimiz renkleri bilen geldi. Ket terazmir. Tap ber ölmündür verdik. Keteler geldik. Yine ket terazmirle. Bulan 200'den beri tutmuş. Hı. Mint oğlu bağ, bir jıvı ise herkiliz. Kebilyonlarımız geldi. Renkleri bilen. Bula 200'den kaç bamberimiz. İbula, ha, yine bulan açıp öteyim. Bula 100 minle. Onanım kaç bamberimiz kızla. Hı. Bula küçükin erazmıyor, yine. Yaş kızla, kilin çekle üçün. Düm çıraylı dvoyke. Kim bir anımızda yine pekinlikle. Neleri, düm hoşay, printleri, düm hoş, birbirinden hoşay yine. Giyip giyip getirip durup dolar kulağını. Bula 200 Yüzüklü minle yoksa gene? hatarı bilen. Elektrik ba, zilyonisi ba. Kim yine şay güllü Özbekçe printtem çıkarıp dıhtayla bize ne oyla. Materyalın dışı bu onu bir dakika. İnen. Materyalı atlas deyin bir iş kılıp materyalın adını bilinme her saparkı deyin. Sizden mock materyallerin adlarını hoş redip aytar ediniz. Antika Adını materyallerin bilmiş. adlarını aytar ediniz şimdi. Ben özüm işitken vaktimde şu ni materyala kendim koyardım çünkü hazır. Bana adını tap ölmedim doğrusu. Papülmedin Aldamayın. de gen materyaldan eken Aldap net bilmem. Yine bula. Özbekçe adresini printinde çıkarttı. bu. Bu Pekin Mekin orijinal Kutay, Pekin'den. avan Kutay'ın Muadis ersesi. Özbekistan için. Orta Asya için çıkardım ya. Bütün dünya şimdi bir Türk mü? Lakin Türkiye'den hazır bizden printimiz moda bu Türk'ü. Hı. Может, belki şu üçündür. Yine. Çıraylı, birbirinden çıraylı printle de geldi. İştanları bile hemmesi. Dım çıraylı, gele veresler Başka bir kızla. kelleri yok lakin bulan ay. Hemmesi çıraylı. Bula 52 geçe. Hı. Tamam küçükün hemez. 42'den 52 geçe. Git git tutturttular. Hı. Enim de gönekni sonra verdiniz. Bunun narkını açıp öteyim. 180'den kızlar. Hı. Gele veresler. Nerdeki bu midepki? Ki? Bula Bişkek'niki fabrişliğinlerse. 48'den 58'e çe. Azgına küçükün erak geledi. 48'i 46 kabı oladı Hı. kızlar. Düm hoş ray. Hemen rengi hoş ray. Hı. Uzun Lugoy kab rengini uzun ineyken. giygene yakıp durdu davan. Hı. Topuktan yukarıda duradı. Boyamdım yakımlı. Bu zikkına bayoku bilmedi o nersen. Hı. Bu yönekleri izleyin. Bir de Bu doğru bu gönekle. yönekle barayken Bu kum. göneklerimiz. Malacojni gönekledim ki. Hı. Malacojni göneklerimiz. Malacojni de Rusya'yla baş. Yaş kızlarımızın göneklerim. Hele bu ni göneklere sizlere abzor etmemedim yine bir de Monitsa kızlarımız ayken bir de yine hemmesi. Dümköp. Günde geftirdi yengelik. Günde bak. Hı. Bu hatarnam, ibu arka hatardanam bir netbütün görsetip. Görsün haridarlarımız. Hı. Şu hatarda bu göneklerimden mi atıp ötemen? Dım hoşrayma değil. Yengleri bana atıp işlengen boylar ama uzayın. Hı. Broşkesi bu. Gündelikem, toy boya giysem, boladım. Dım acayip şu tapilte vardan boğan Azdım göyneklerimiz. sevip Dım durdular çıraylı. şu 40 kıl rengi geldi. 4 sen dım çıraylı renk. an. Yine. Kulağına mı görsetip öteyim dedim. Haridarlarımıza. Hı. Kedeveresle kızla. Bakalarını dım koşraya koydum. Şu hatardayı bir çirniyle mi açıp öteyim dedim. Dım çıraylı taza modelleriyle. Aa, bu modelimizin fistaşkıvı rengi. Bu taza modellerimiz yine. Bejivi bilen mentol. Bu dumam yengelik. Bu ahırgı çıkanı. Hı. Bunu zilyonuysa, salatıysa, aranjıvıysa, bejivıysa. 4 kıl rengi geldi. Dım hoşra. Bakalarım dım arzan kızla. Haridarlarımız gele veresle. Hı. Bula ahırgıdan ahırgıları sizle yaxşı görədi. Onun həmməsində şunun Dım yine hoşra yaraşa şunun diye gene. broşkesi bulsun, didon bulsanızla yine ve sizlerin nazik birleriniz için rimenları bilen bir gelik de. Aa, kızlacalla iş koftalarımız yine İtalyanski şifonla dım çıraylı yine. Renkleri bilen geldi. Kanalımızdan koyduk bulanı günü geçe.
İbulayına italyanski, bula ştapil. Bu zikkana, yine renklerini görün. Her kıl renkleri bu. Bu modelimiz sel, başka çarak model. Yine. Yeni uzayım mı bunu işe görsettim? Yeniler dirsekini bekleyip ötüp duradı on. Yine. Hazır trende girgen nersela bulanması yengelikle. Hoş rayı nersela ne kepsi. Dım hoş rayı nersela. Köp ahbop da geme geleme dükkanınıza. Dım hoş rayı nersela yine. Kimini adına tonuylarım geldi yine. Bağım çıraylı. Dım çıraylı. Hazır. Tenlap alıp durttular. Pestine maslap. Brüküne, yükkesine maslap. Tenlap alıp durttular. Materyal niye uçlak görgen vaxtlarda dımıymış hakkına ki? Malofka. Materyal. Gelesle ve görgenler izleyip eslamını sevmesine ilacı yok. Doğru mu midet ki? Sevmesine ilacı yok. Görgenler sevip kasılla. O amin gitmesinle de bek yap. Şu niyette git durmuş. Bir bakalarına mı dımçıraylı koymuş. Gele verinle Huda halası. Bu pesin izleyiler hani. Bulağına olan, bularam. Her kıl rengde yine. Karşılısı bu, palos gelisi bu, yine keltesi uzini. Yine bunda palos geli. Bula kelte, arğı, yankı taşlısı uzini de bularam yine kelte. Hemmesi içini may çikesi bile. İçini may çikesi bu hemmesini. Kofta vıbırdım köp bir de hemmesi. Yine göre veresli. Yeni uzin dişlemi, yeni uzillarından bu. Yeni kelte dişlemi. Türk göynəklərimizdən açıb ötəmiz şu xatarda. Yine Balşimir göynəklərimiz gəldi. Ştapil bula. Türetski modeli çıraylı. Ötkən yılkı modelimizini prosto printləri özgərik gəgən. Ləkin vəbşi zor nərsə. Yəni bu yəngilik yine modelimiz yine. Bu zikkına bamşu ştapildən. Yenglərəm eminin ekələ. Yenglərəm çıraylı. Mınikidir. Səkni bəkləb duradı. Bu səlkəl taraq. Bu modelimizdən Selin kel taraf modelimizden. Yine bu ne mi bu? Printi başka çana az kına. Gülü başka çana. Yine bu hatarımızın açıp ötemiz yine bu kel tarafı. Yenge yine kel taraf işlengen. Bunu garçiçni bejevisi bu. Bu jatı iştapil değil mi? Ne o dedi bunu? Türetski. Lekin bu dikkına yengilgine. Bu yakalı yine her kıl modelleri geldi. Köp boğan üçü hemmesini bir hatara işini bir Nətik qutumuz. Materialam yaxşı ikən bu nə? Zor. Lakin bu modelimiz, bu paftor çıxartırdıq bunu. Ötkən ilki modelimizə az qana özgəriş girdilgən. 3 xıl, 4 xıl rəngində gəldi. Hər bir modelimiz. Türk neki bağlı. Yine. Bamjatı işte bilin. Yine. Bunun serisi, sinisi, karası bağ. Kəyin bu modelimiz bağ. Zilyonisi bağ, karası bağ bunun. Bir-birindən çıralı. Gələ vər əslə qızla. Yani bu ştapil göneklerimiz paftor geldi. Paftorda bu am sevimli gönek xaridarlarımızın bu zikkana. Dım hoş rayı nerse. Ben şu yaz kıvac bu an üçün bu zinli kınay teveremen giyende. Kızdırmasın. Toya giyemen daha lekin kızdır vermedi o nerse. Dep sorap gelediler ko. Hazret toyda oturup gelin. Şuna ava şu görgen vaxtımda tesevür etemen daha. Şuna tellime vajlanı. Hazret ip. Yedo yine sivitlerim. Trend deyi sivetler değil mi çıraylı? Bu şey duradı, bu sivetem değil mi çıraylı duradı? Yani bu yakalımız bu. Yakalı bu başı merkele mi? Yok bu dım kileme sredni, sredni razmer. 48 eçe bu kadar razmerde. Yine. Gele var esna kızla. Yani Gumanizan bu modellerini çıkartırdık. Dım çıraylı. Bunu yine batalnisi var. İ norma razmeri var. Galuboy çivetini. Normada zilyonu i mintol iki kıl rengini aldırdık buladan. Yani kumaniza yama ve şıkar mıydı? Bunu giye de olabilirdi. Birbirinden çıraylı. İçerini variantla. Başka ne üçün hem giysep oladı. Başka suçilo üçün. Kumaniza yenen bir leon günek yengiliki geldi. Dım çıraylı bu. Bomba. Başka hoş ray. Giyene yaraşıp yakıp durgan derselerden. İki kıl modelde. Peki, Balşimir. İki razmerinden köp sorup durdular. Hazırca iki razmer çıkarmayın durup çıkarsa aldıramız bu da kalası. Bunlarımız yine jatı yankı, jatı iştap bildiğimle. Şüvecimiz.
Başka modeldə kətdə razmir. Bu super batal. Kətdə kətdə razmirlə inə. 56-dan 66 qəçə bu qan razmir. Bu modelimiz inə paftor çıxarıb işlət durğan modellərimizdən. Sevib durdu talabı nəyən şunda? Zilyonisi, indigası, karası, xakisi var. Bu sivetəm var. Uzun yaxşı görüb ki, dım yaxşı görüb ki, ip geçib durub da var. Çıraylım, akuratli model. Dım akuratli. Giygen əpkələrimizə yaraşıb, söndürüb durub. Uşay nərsələ. Qızla hələ istən danışdırmağın, açılmağın nərsələrimiz dım köp geyən. O vəzlərimizini gəlib, giyik görüb, tənləb, özləriniz güvaxıb olasılar. İş vaxtlarınızda mı açsanız? İş vaxtımız şu, həmmə vaxtı deyil, 8.30-dan 6.30-a çərli. Ümid edib ki, magazininizdə yine haqiqatdan vıbırdım köp. İyi, çıxıb bilmiydi on. Gelirlərimizdən buluşum ki, aramızda və ula üçün dastavkələrinizdən var mı? İşliydi, dastavkəmiz həmişə işliydi. Qızla magazinimizə gündə yəngiliklə girib durdu. Bizən maksadımız sizləni köngliyizdən tapış. Suqdiyana magazinimizda sizləni kütüb qalamız. Hörmətli Midaxanız kanalı küzəti uçuları, əzizləri, mayı lübimi, eynən məni, mayı lübimi dəyişimi yaxşı görə də onunla var ikən aralarınızda hər daim şimdi lübimi bub qalınla, həmmə həmməniz. Və bugün sizlərə isə əcaib abzorlarımız Suudiyana butik magazinindən buldu. Magazində vıbırdım köp, bizlə həmmə həmməsini abzor ətəmiz desək vaxtım köp getədi, ləkin sizlərə əyrimlərini Abzor ətişə hərəkət etdik. Əldimizdə isə son qonqraq və məktəb bitirgənlərimizdir. Kimlədədir? 10 yıllıqı kimlədədir? 40 yıllıqı, 5 yıllıqı və xəkaza özəlinizə qiymdən qıdır bir gən bosanızla və şübülən bir gəlikdə qızlarınızdan bu yıl bitiru keçələri boladığım bosa həm qızınız, həm özünüz gəlişiniz mümkün. Çünki başım yerkələrəm var, modlarım var. Hər güllüklərəm bax, xulləs, hər gün, hər gün, hər gün yəngilik girib durğan Suqdiyana magazini sizlərinə kətdə asortimentlada kütük qaladı. Mənə isə şübhələn xayırlaşaman, hər daim gidik, fakat küzətmənglə like və komentariyalarınız bolsun. Ondan taşqarı Midaxan uz Instagram kanalımam, podpisatsa buluşun, yadlarınızdan çıxarmanla, çünki bir dənə mən sizlərə imkan qədər abzorlan ətib batırman. Çıralıdan çıralı nərsələni giyib yürünlə və Yaz fəslini məlikəsi bu birinlə. Çünki yazda nərsələ arzan və yiyişlərimiz üçün həm kuləy. Şübhələn, bugünkü video roliklərimiz özünün xəyəsinə yetdi. Həmməyizə amət, rəhmət.